beynəlxalq uçuşlar ölkələr arasında olan yəni müqavilələrdən irəli gəlir. Yəni bu hər bir ölkə qonşu ölkələrlə və ya da uzaq ölkələrlə yəni bu beynəlxalq uçuşları öz ölkələrində dəvət edirlər və ya da ki başqa ölkələrə səfər təşkili üçün müəyyən qaydada, müəyyən kontraktlar qarşılığında uçuşlar həyata keçirirlər. Bu bir hava azadlıqları 7 qrupa bölünür. Yəni bu 7 qrup hər bir qrupa ayrı kontrakt əsasında uçuşlar həyata keçirilir və hərəsinin öz bəndləri var. Bu bizlərə nə verir? Bizlərə hansı formada bizlərə şamil olur? Məsələn, əgər siz Almaniyadan Özbəkistana uçursunuzsa, bu 7-ci qrupa aid olan hava azadlığıdır. Frankfurtdan Özbəkistana uçursunuzsa, sizlə bərabər Özbək vətəndaşı oturur Frankfurtda Azərbaycana qədər uçur və siz Azərbaycanda düşürsünüz. Özbək vətəndaşı Özbəkistan vətəndaşı Taşkəndə qədər uçur. Burada nədir məsələ? Fikir verin. Lufthansa Almaniyaya aid hava yollarıdır. Üçüncü ölkəyə uçmaq üçün Azərbaycan ərazisindən istifadə edir, Azərbaycan hava limanından istifadə edir, həm Azərbaycan sərnişinlərinə xidmət edir, həm Özbəkistan vətəndaşlarına xidmət edir. Bax, təsəvvür eləyin, eyni yolu təkrar bir də geri qayıdır, Taşkənddən mindirdiyi sərnişini və sərnişinin yükünü bərabər xidmət göstərir Bakıya qədər Azərbaycan hava yolu, Azərbaycan aeroportuna, yəni Heydər Əliyev adına beynəlxalq hava limanına və eyni zamanda və əlavə uçuş həyata keçirir Frankfurta qədər. Burada nə olur? Bir aviakampaniya hər iki ölkənin vətəndaşlarına xidmət eləyərək Frankfurtdan Özbəkistana uçur, Bakıda eniş edir, Bakı vətəndaşlarını düşürür və əlavə uçuş edir. Geri qayıdışda da həmin uçuşu həyata keçirir, yəni axıra qədər bu servizi göstərir. Yəni bu kimi uçuşların həyata keçirilməsi çoxalması nəzərdə tutulub, il bə il bunun artmasına gətirib çıxaracaq. Əslində, burada məqsəd ondan ibarətdir ki, bu aeroportlar bir hub rolunu oynasın. Yəni, bugünkü gündə əgər Qatar hava yolları Doha-dan çıxır, Gürcüstana gedir, Tbilisiyə uçur. Azərbaycanda eniş eləyir, Azərbaycan vətəndaşlarına xidmət eləyir və əlavə uçuş, ikinci uçuşu həyata keçirir, Tbilisiyə uçur. Və bu da o deməkdir ki, yəni bu həm aviya şirkətin kommersiya maraqlarına uyğundur, həm də Azərbaycanın maraqlarına uyğundur. Bir, onun üstündə bir hədəf ondan ibarətdir ki, Azərbaycanda bu kimi uçuşlar çox olsun.